Salam əziz şagirdlər, əziz balalar. Başlayaq üslü funksiya və onun xassələrinə. Deməli, əsas 1-dən böyükdür 7-dir. Artan funksiyadır. Bunun qrafikin sözsüz ki, A bəndidir. Amma əziz şagirdlər, bunu sizə biraz geniş izah edim. Funksiyanı rahat öyrənmək üçün mütləq qrafik qurmağı öyrənməlisiniz. Bəzən qrafiklər verilir, variantlarda ayrı-ayrı, bir-birinə oxşar variantlar verilir, şagirdlər çaşır. Mütləq qrafik çəkməyi öyrənin, mütləq. Baxın, bu qrafik çəkməyi, bu funksiyanın qrafikini çəkək. Bir dəqiqə. X-ə, Y-ə qiymət verək. X, Y. X-a 0 versəm, 7 üstü 0, 1. X-a 1 versəm, biraz da genişləndirək. Deməli, Y bərabər 7 üstü 0, 1. X-a 1 verəndə Y bərabər 7 üstü 1, 7. 2 versəm 49 olacaq. Yəni çox böyük olar. 7-nin kvadratı 49. Mənfi 1 verək bu dəfə. 7 üstü mənfi 1, 7 də 1 edir. O da təqribən 1 elə bir şey 7-yə böləndə bir dəfə 7, 7. Təqribən 0,14. İndi qrafik quraq. Deməli, 1 verəndə X-a, 0 verəndə 1. Düşdü bura. X-a 1 verəndə 7, 2, 3, 4, 5, 6, 7 təqribən. Bura düşdü. İndi tam da dəqiq çəkmədik. X-a mənfi 1 verəndə də 7-də 1. 7-də 1 də 0-a yaxındır. Baxın. Qrafik təqribən bu cürdür. X oxuna yaxınlaşır, amma X oxunu kəsə bilmir. Bu ifadə həmişə 0-dan böyükdür. Aydın məsələdir ki, qrafik oldu nə? A variantı. 2 verəndə də 49 edir. 2-də 49 tapan. İndi ikinciyə baxaq. Qaytaraq bunu yerinə. Y bərabər 7-də 1 üstü X. Əsas 7-də 1-dir. 1-dən kiçikdir. Yəni 1 ilə 0-ın arasındadır. Funksiya azalan funksiyadır. O zaman artan olanda qrafik bu cür olurdu. Üzr sayın. Bu formada olurdu. Azalan olanda qrafik bu formadadır. Yəni bax belə azalır. Əssalam. Cavab C variantı. Burada qrafik qurmaq istəsəz, X-a məsələn bir dəfə mənfi 1, bir dəfə 0, bir dəfə 1 verməklə ədədləri tapıb qrafik qurub yoxlayın. Üçüncü. Y bərabərdir 2 üstü X çıx 8 funksiyası. Absis oxunu hansı nöqtədə kəsir? Baxın, absis oxunu kəsməsi üçün Y bərabər 0. Elə ki, hər hansı X, Y nöqtəsində kəsir də. Y-ə 0 verib tapırıq bunu. 0 bərabər 2 üstü X çıx 8. Buradan 2 üstü X bərabər 8 olur. 8 2-nin kubudur. X bərabər olur nəyə? 3-ə. X-in yerinə 3 yazırıq. Olur 3, 0. Deməli, cavab olur 3, 0 nöqtəsi. Y variantı. Elə bir ki, X-a 3 verəndə Y 0 olur. Qrafik bu formadadır. Dördüncü. Yox, dördüncü də Y variantı çaşdım. 3, 0 B variantıdır burada. Dördüncü. Y bərabər mənfi 3 üstü X üstü gəl 27.
ordinat oxunu hansı nöqtədə kəsir? Ordinat oxunu kəsirsə, o zaman x-a 0 veririk. Olur y bərabər -3 üstü 0 üstəgəl 27. -1 üstəgəl 27. Y bərabər 26. Deməli x oldu 0. Y oldu 26. D variantı. 5-ci y bərabər 2'də 1 üstü x çıx 4. Bu funksiyasının absis oxunu hansı nöqtədə kəsir? Yəni absis oxunu kəsirsə x 0, y ise yerində olmalıdır. Ne üzrü sayın absis oxunu deyil. Absis oxunu kəsirsə ordinata 0 veririk. Deməli hər hansı x, y nöqtəsini kəsir. Absis oxunu kəsdiyinə görə ordinat oxunu 0 nöqtəsini kəsir. Deməli 2'də 1 üstü x çıxdı bərabər nə var buna? 0'a. Burada belə də bərabər 0 yaza bilərik. Buradan olur 2'də 1 üstü x bərabər 4'ə. 4'də bilirik ki 2'də 1 üstü -2 deməkdir. Deməli x bərabər -2. Cavab olur -2 0 nöqtəsi. A variantı. Funksiyanın ən kiçik qiymətini tapaq. Ən kiçik qiymətini tapmaq üçün x kvadratın ən kiçik qiymətini götürəcəyik. 0 üstəgəl 2. 3'ün kvadratı o d'dir 9. B variantı. Bu funksiyalardan hansı azalandır? Azalan olması üçün gərək A 1-0 aralığında ola. A bəndində xeyir demək bir dənə C bəndidir. Y bərabər 1 bölünsün 2 üstəgəl kökətdə 2. Burada məxrəc sürətdən ki böyük olduğuna görə məxrəc məsələn sürətdən böyük bir dənə kəsir götürək 2'də 1. Bu 0.5'dir. Bu kəsir hələ 0.5'dən də kiçikdir. Yəni 0-1 arasındadır. Ona görə oldu azalan. 8-ci. Diqqət edin burada. Baxın bura. 8 və 9'u hər ikisini izah edək. Sxematik qrafiklər çəkəcəm. Məsələn, y bərabər 2'də 1 üstü x. Bunu y1 götürüm, rahat olsun. Y bərabər 3'də 1 üstü x. Y bərabər 4'də 1 üstü x. Hər üçünün qrafikini qursaq, deməli y1, y2, y3. Görərsiniz ki, bu y1'ə uyğundur. Fikrim getdi. Hamısının üstü 0 onda 1 olur da buradan keçir. Görərsiniz ki, bu y1'ə uyğundur. Bu y2'ye uyğundur. Bu birisi də y3'ə uyğundur. Yəni deyirəm, funksiyanı rahat öyrənmək üçün mütləq qrafik çəkməyi öyrənməlisiniz. İndi burada A, B, C. Deməli A'ya uyğun oldu nə? 2'də 1. Bunu A üstü x götürək. Bunu B üstü x götürək. Bunu da C üstü x götürək. Deməli A 2'də 1'dir. B 3'də 1, C də 4'də 1. Kiçik ilə veribsə, bilir ki 4'də 1 kiçikdir 3'də 1, kiçikdir 2'də 1'dən. Deməli C kiçikdir B kiçikdir A'dan.
Variantı yazmadım, fikrimdən çıxdı. Demək, bu qrafikdə C B-dən böyük olur. B də A-dan böyük olur. Əgər baxın A-nı 2 üstü x, B-ni 3 üstü x, C-ni 4 üstü x götürsəz, görərsiniz ki, qrafik bu formadadır. İndi buna diqqət edin. Buradan alır nə? A kiçik, B kiçik, C. Nə variantı? Y variantı. Bu funksiyaların qrafikini qurmaqla sizə izah edim. Yəni qrafik qurmağı bilməyənlər, bunu başa düşməyənlər ora baxsınlar. İndi qrafik qurmağı bacaranlar sözsüz ki anlayacaqlar. Birbaşa şəkildə. Deməli 9-cuya davam edək. Y bərabər 2 üstü x-in qrafikini qururam. X-a 0 verəndə 1. Elə bil ki 2 üstü 0 1-dir. X-a 1 verəndə 2-nin üstü 1 2-dir. X-a 2 verəndə 2-nin üstü 2 4-dür. X-a 3 verəndə 3 üstü 2 9-dur. Bir hamısını quraq. İndi y bərabər 3 üstü x. X-a 0 verəndə 1, x-a 1 verəndə 3, x-a 2 verəndə 9. Y bərabər 4 üstü x-i də qurarıq. Yəni, baxaq buna. Əvvəl buna baxaq. X-a 0 verəndə y 1. X-a 1 verəndə y 2. X-a 2 verəndə y 4. X-a 3 verəndə y 8, 5, 6, 7, xətti biraz da yuxarıya. 5, 6, 7, 8. Təqribən oldu qrafik belə. İndi bu birisinə baxaq. Bunu rəngini dəyişdirək. Baxama buna baxırıq. X-a 0 verəndə y1 düşdü eyni yerə. X-a 1 verəndə y3 düşdü bura. X-a 3 verəndə y9. Təqribən bura düşdü. Aynı diqqət edin. Bu göy rəng y bərabər 3x-in qrafikidir. Qara rəngdə olan isə y bərabər 2x-in qrafikidir. 3 2-dən böyükdür. Baxın, buradakı ədəd buradakı ədəddən böyükdür. Yəni bayaq qrafikdə baxın, diqqət edin. Ya buradakı ədəd buradakı ədəddən böyükdür. O zaman buradakı da buradakından böyük olacaq. Yəni C böyükdür. C böyük B böyük A olur. Bax, oradan alınır. Biz indi burada 4 üstü x-in də qrafikini qursaq, təqribən belə olacaq. Bu da olacaq 4 üstü x. Yəni gördünüz, buradakı ədəd burada
buradakindən böyükdür, bu da buradakindən. Lord dildə başa saldım. Aydındır mı? Yəni qrafik qurmaqla şəkildən anlayırsınız ki, nə cür düz ardıcıllıq necə gedir. Bu belə. İndi 10-cuya baxaq. 10-cu nədir? Y bərabər 4 üstü x üstəgəl 1. Təyin oblast x istənilən qiyməti ala bilər. Mənfi sonsuzdan müsbət sonsuzluğa. Bu belə də verə bilər. Məsələn, x daxildir. Bir dəqiqə. Həqiqi ədədlər çoxluğa. Bütün x daxildir, r də verə bilər. 11-cidə y bərabər 9 üstü kökətdə 1 çıx x. Bunun təyin oblastını tapın. 0-dan böyük bərabər. Mənfi x böyük bərabər mənfi 1. X kiçik bərabər 1. Demək, təyin oblastı mənfi sonsuzluqdan 1-ə. Bu da A variantı. 10-cu üst variant yazmadıq. B variantı ilə 10-cu. 11. Y bərabər 5 üstü kök altda 5 çıx x kvadrat. Təyin oblastını tapaq. 5 çıxılsın x kvadrat 0-dan böyük bərabər olmalıdır. Hər tərəf vursaq mənfi 1-ə. X kvadrat çıx 5 kiçik bərabər 0 olur. X çıx kökdə 5. X üstə gəl kökdə 5. Bu adi yolu, indi burada interval yolunu çoxlarınız bilirsiniz. Amma bunu sizə başqa cür başa salacağım. Buradan x kvadratı kiçik bərabər 5 olur, düzdürmü? X kiçik bərabər olur, modulda x kiçik bərabər kökdə 5-dən hər tərəfdən kök aldıq. Bunun cavabı olur müsbət kökdə 5 ilə mənfi kökdə 5 arasında. Vəssalam. Rahat yolu budur bunun. Ey. Hani C variantı. 13. 4 üstü x bərabər 19. Biz bilirik ki 19 böyükdür 4-ün kvadratından. Düzdürmü? Deməli 4 üstü x böyükdür 4-ün kvadratından. X böyükdür 2-dən. 2 tam neçədir deyək. Deməli tam hissəsi 2. Vəssalam. 2-dən sözsüz ki böyükdür. 3-dən də kiçikdir də. Burada bir olacaq. Yox. Daha o boydan silməyəm. Həm də 19 4-ün kvadratından kiçik olduğu kimi 4-ün kubundan da kiçikdir. Yəni x 2 ilə 3-ün arasına düşdü. A üstü x funksiyası nə vaxt artandır. Gərək əsas A. 1-dən böyük ola ki funksiya artan ola. Baxıram bir dənə A variantında kökdə 2 üstəgəl 1 1-dən böyükdür. Yəni y bərabər kökdə 2 üstəgəl 1 üzərində olan x artan funksiyadır. 15. Y bərabər 1 bölü 2 üstü kökətdə x çıx 5 mənfi x kökün içində. Bu funksiyanın təyin olasın. Təyin olasın nə deməkdir? Yəni kökaltı ifadə 0-dan böyük. X böyük bərabər 0. Bir də mənfi x böyük bərabər 0. Buradan da x kiçik bərabər 0 olur. Elə bir ədəd var ki, həm 0-dan böyük, həm 0-dan kiçik olsun. Xeyr, bir dənə burada 0 cavabı ödəndi. Vəssalam. Hara getdi o? A variantı. 16-cıda da yenə həmin qaydadadır. X bərabər 0 ödəyir ancaq. Yəni mənfi ədəddə qoysaq alınmır, müsbətdə qoysaq alınmır. Yəni bu həlli bu cürdür. İndi baxaq 17-yə. Görək bizə nə sürpriz hazırlayıb. 2-də 1 üstü kosinus x. 2 üstü mənfi kosinus x götürək buna. Qiymətlər çoxluq. Ən böyük, ən kiçik qiymətlər varsa. Kosinusun yerinə bir daha 1 yazıram. Olur 2 üstü mənfi 1. 2-də 1. Bir dəfə də kosinusun yerinə mənfi 1 yazıram. 2 üstü mənfi 1. O da 2 üstü 1, 2.
Deməli, bu ifadənin ən kiçik qiyməti bu oldu, ən böyük qiyməti bu oldu. 2-də 1-dən 2-yə. B variantı. 18'e baxaq. Y bərabər 7 üstü sinüs x. Bir dəfə 7 üstü 1 yazıram. 7, bir dəfə də 7'nin üstü mənfi 1. Sinusun ən böyük kiçik qiymətləri. Müsbət 1, mənfi 1. 7'də 1. Deməli, qiymətlər çoxluğu oldu. Yəni, qiymətlər olası 7'də 1-dən 7'yə. B variantı. 19'a baxaq. A bərabər 5 üstü 200. Üstün cırıldısını. B bərabər 3 üstü 300. C də bərabər 28 üstü 100. Hamısının üstünü ortaq dərəcəyə gətirək də 100 edək. Bu 5'in kvadratı üstü 100'dür də. Yəni 25 üstü 100. Bu 3'ün kubu üstü 100'dür. 27 üstü 100. Bu birisi də 28 üstü 100 qaldı yerində. Deməli 25 27'dən kiçikdir. Üstlər eynidirsə əsaslar kiçik olanlar, kiçik olan kiçikdir, böyük olan böyükdür. Deməli 25, bu da 27, bu da 28'dən kiçikdir. Yəni A kiçikdir B'dən, o da kiçikdir C'dən. D variantı. Yəni buradakı əsas ki birdən böyükdür. Salam. 19. İndi baxaq 20-ciyə. A bərabər 2 üstü 300. Bunu 2'nin kubu üstü 100 götürək. 8 üstü 100. B bərabər 3 üstü 200. 3'ün kvadratı üzərində 100. 9 üstü 100. C də elə 7 üstü 100'dür. Üstlər eynidir. Əsas kiçik olan kiçik olur, böyük olan böyük. 7 kiçik 8 kiçik 9. Yəni A kiçikdir. Yo. C kiçikdir. Deməli A'dan, o da kiçikdir B'dən. Hara getdi? Lazım. 21. 9 üstü sinus x. Sinusun ən böyük, ən kiçik qiyməti düzdür. Sinusa bir daha 1 verirəm. 9. Bir daha mənfi 1 verirəm. 9'da 1. Deməli bunun qiymətlər çoxluğu olur. 9'da 1'dən 9'a düzmə ötürəsinin. 22. A üstü x funksiyası üçün aşağıdakılardan hansı yanlışdır? Təyin olunası müsbət ədədlər çoxluğudur. Xeyr. Y bərabər A üstü x'in təyin oblasti müsbət ədədlər çoxluğu deyil. X-a istənilən qiymət vermək olur. Bizdən yanlışı soruşur. Deməli birinci yanlışdır. A 0-1 aralığında olanlar azalır. Düzdür. A böyük 1 olanda bütün ədəd oxunda artır. Düzdür. Qiymətlər çoxluğu, həqiqətlər çoxluğu. Xeyr. Bu ifadə 0-dan böyükdür. Qiymətlər çoxluğu 0-dan müsbət sonsluğadır. Bütün həqiqətlər çoxluğu deyil. Deməli 4-cü ilə 1-ci. D variantı. 21'de variant yazmadık ha. 21. 9'da 1'den C variantı. Sonra keçək 23'e. Mənfi 5 üstü x. Biz bilirik ki 5 üstü x'in grafiki budur da. Düzdür mü? Müsbət olanda bu artan funksiya. Ay, burada yazmadım. 5 x. Mənfi olanda qrafik bu formada olacaq. Bax, qiymət verək, elə belə quraq. X, y. X-a 0 verəndə mənfi 5 üstü 0 1 eləyir.
X-a 1 verəndə mənfi 5 edir. Ailəvi X-a 0 verəndə 1 edir. Mənfi 1 edir. Daha doğrusu. X-a 1 verəndə, indi 1'i burada götürək də. Mənfi 5 edir. Və sana qrafik çəkdik. Qutardı. Sxematik çəkdik. Buna sxematik deyərlər. Yəni təqribi çəkdik qrafik. Hansı variant oldu deyən? Aa, yox. D variantı. Qrafik mütləq qurmağı bacarmaq lazımdır. Mütləq əziz şagirdlər. 2 dənə, 3 dənə qiymət verin. 2 dənə, 3 dənə ədəd qutardı 7. Uzaq başa bura bir dənə X-a bir dənə mənfi 1 də versəydik. 5 üstü mənfi 1. Mənfi 0. 5 üstü mənfi 1 0 onda 2'dir. Və o da olacaqdı mənfi 0 onda 2. Təqribən X-a mənfi verilirində bura düşəcək. Qutardı 7. Demək burada əsas 3 açıq 6 0-dan böyükdür. Yəni bu ifadə həmişə 0-dan böyükdür və bir də əsas y bərabər a üstü x funksiyasında həm a 0-dan böyük olur, həm də a fərqlidir 1 olur. Əsas 1-dən fərqlidir. Buradan 3a bərabər 7, a fərqlidir 3-də 7-dən. Yəni 2 tam 3-də 1-dən. 3a böyük 6, 6'nı böldükcə a böyük olur 2'dən. İntervalın quraq. Cavab a olur a 2'dən böyük. 1-də 2 tam 3'də 1'dən fərqli. 2'dən 2 tam 3'də 1'ə, 2 tam 3'də 1'dən müsbət sonsuzluğa. Deməli cavab oldu B variantı. Baralıq, baralıq. 2'dən 2 tam 3'də 1'ə, onu 3'də 7 ilə verib. Birləşir 3'də 7'dən müsbət sonsuzluğa. Funksiyanın qiymətə çoxluğuna daxil olan tam ədədlərin sayını tapaq. Bilirik ki, bu funksiya 0-dan böyükdür bu öz yerində. İndi bunu əvvəlcə bu ifadəni həll edək. Mənfi x kvadrat çıx 2x. Bunu çıx 1 üstə gəl 1 kimi yazaq 5-də yerində. Mötərəzə qarşısına mənfi çıxarsaq olur x kvadrat üstə gəl 2x üstə gəl 1 üstə gəl 6. Bu ifadə olur nə? Mənfi x üstə gəl 1'in kvadratı üstə gəl 6. Bu ifadənin ən böyük qiyməti nədir? Onun üçün bu ifadənin ən böyük qiymətini tapırıq. O da qarşıda mənfi olduğuna görə ən böyük qiymət 0 olacaq. Oldu 0 üstə gəl 6 bərabərdir 6. Yəni bu ifadənin ən böyük qiyməti olur nə? 2 üstə 6. Daha doğrusu kök adda 2 üstə 6. O deyilir 2'nin kubu. O deyilir 8. Yəni y 0-dan böyükdür və 8-dən kiçikdir, bərabərdir. Belə yazaq. Təyin oblasına qiymətdə çoxluğuna daxil olan tam ədədlərin sayı. 8 dənə natural ədəd var burada. 1, 2, 3, 4, 5, 6, 7, 8. Y variantı. Funksiyanın təyin oblasını tapaq. Təyin oblası nədir? Məxrəc 0-dan fərqli olmalıdır. Yazıram. Birbaşa ilə buradan 7 üstü x çıx 1 ortaq vuraq götürüm. Qalır 1 çıx 7 üstü 1. Üstə gəl 6. Yəni bu ifadə 0-dan fərqli olmalıdır. Yəni bu ifadə gərək məxrəcdə axı fərqlidir 0. Olur 7'nin üstü 2 çıx 1 vurulsun mənfi 6. Bərabər bu 6 da keçir digər tərəfə mənfi 6 üzərindən də xət. Bunu mötərəzi yanaq. Mənfi 6'lar getdi, yerində 1 qaldı. 7 üstü 2 çıx 1 bərabər 1'ə. Yəni 1'in yerinə 7 üstü 0 yazıram. Bərabərin üstünə sözcük xətt var.
Buradan olur ki x çıx 1 fərqidir 0-dan, x fərqidir 1-dən. Yəni 1-dən başqa bütün variantlar. Mən sonsuzluqdan 1-ə, 1-dən müsbət sonsuzluğa. D variantı. 25. 25 deyilmi? 27 də yenə təyin oblasını tapın. Məxrəcdən 5 x çıx 1 ortaq fırx götürürəm. Qalır 1 çıxılsın 5. Üstə gəl 4. Yəni məxrəci 0-dan fərqli yazıram. 5-in üstü x çıx 1 vurulsun mənfi 4. Bərabər 4 keçir digər tərəf olur mənfi 4. Hər tərəfi mənfi 4-ə böləndə yerlərində 1 qalır. 5x çıx 1 bərabər 1-ə. Yəni 5x çıx 1 bərabər 5-dir 0-a. Buradan alınır ki x çıx 1 bərabər 0, x bərabər 1. Bərabərlərin də üzərində xətt var. Yəni bərabər deyil əslində. Cavab nə olur? Yenə burada da olur. D variantı. Demək, bu funksiyanın qiymətlər çoxluğun ən böyük qiyməti varsa və hansı qiymətlər aralığında qiymət alırsa o aralığı tapaq. Düsturumuz var. A böyük 0, B böyük 0 olduqda A üstə gəl B böyük bərabər 2AB. Hər ikisi mənfi olanda isə A üstə gəl B kiçik bərabər mənfi 2AB. Mənfi 2 köşdə AB. Burada da 2 köşdə AB. Dikkat edin. Burada x müsbət də ola bilər, mənfi də ola bilər. Məsələn, birinci x böyük 0 olanda nə olacaq bu? Deməli, y üstü x üstə gəl 1 bölü x böyük bərabər olacaq. Y üstü 2 kök altda x vur 1 bölü x-dən. Buranı sileyim. Yəni bu da elə y üstü 2 deməkdir. Biraz da belə yazaq. Buradan görə buradan alır ki y böyük bərabər y-nin üstündə 2. Burada 1 qalır bax. İndi ikinci x kiçik 0 olduqda y üstü x üstə gəl 1 bölü x. Kiçik bərabər olacaq. Y-nin üstü mənfi 2 kök altda x vur 1 bölü x-dən. Yəni x vurulsun 1 bölü x 1'dir. Buradan alınır ki y kiçik bərabər y'nin üzərində mənfi 2. Yəni 1 bölü y kvadrat. Burada da y kvadratdır. Y kvadratından böyük dolum ötürüzü ilə 1 bölünsün y kvadratından ise kiçik. Mənfi sonsuzluqdan 1 bölü y kvadratına müsbət sonsuz. İndi burada bir şeydə baxacağıq. Bu ifadədə üslü funksiyadır. Üslü funksiya olduğundan y-in özü də həmişə 0-dan böyükdür. 0-dan böyük. Cavab olduğuna y variantı. Yani 0'dan 1 bölünsün y kvadratına birləşir y kvadratından müsbət sonsuzluğa. Ona uyğun 29 da o formadadır. Həmin qaydada 29'a deyil y bərabər pi'nin üzərində x üstə gəl 1 bölü x, düzdür mü? Yəni burada y böyük bərabər olur. Pi kvadratından y kiçik bərabər olur. 1 bölü pi kvadratından və y 0'dan böyükdür. Cavab olur 0'dan 1 bölü pi kvadratına birləşir pi kvadratından müsbət sonsuzluğa. A variantı. Funksiyanın təyin oblasını tapaq. Təyin oblası, məsələn, baxın bura. Yazıram, tutalım. A üstü mənfi 1. Bu 1 bölü A. A məxrəcidir ya, A mütləq 0'dan fərqli olmalıdır. Yəni,
Mötərizədəki ifadə sıfırdan fərqli olmalıdır ki, funksiyanın bu olur funksiyanın təyin oblasti. Yəni bu ifadənin nə vaxt mənası var. Həll edək bunu. 3-dür 2 çıx x bərabər olur 27-də 1 keçir digər tərəf olur 27-də 1. 3-dür 2 çıx x bərabər 27-də 1 3-dür mənfi 3-dür. Demək 2 çıx x bərabər mənfi 3-ə. Burada fərqlidir ya, burada da bərabərlərin üzərindən xətt çəkirik. Fərqlidir. Mənfi x bərabər mənfi 3, 2 keçir digər tərəf olur, çıx 2. Mənfi x bərabər mənfi 5, x bərabər 5. Yəni x fərqlidir 5-dən. Mənfi sonsuzluqdan 5-ə birləşir 5-dən müsbət sonsuzluğa. Nə variantı oldu burada? A variantı. Bu funksiyanın tərs funksiyasını tapaq. X-dən y-in yerini dəyişdirirəm. Və yaxud əvvəl x tapaq, sonra dəyişdirək. Deməli, bərabər y-i buradan sineyim. Yazıram burada bərabər y. 1 keçirdik digər tərəfə. 3 vur 2-nin üzərində x çıx 5 bərabərdir y çıx 1. 2-nin üzərində x çıx 5 bərabər y çıx 1 böl 3. Bu burada axı. Keçir böyle olur. Buradan alınır x çıx 5 bərabərdir. Loqaritm 2 əsasdan y çıx 1 böl 3. X bərabərdir. Loqaritm 2 əsasdan y çıx 1 böl 3 üstə gəl 5. 5 keçir digər tərəfə. Olur üstə gəl. Şimdi verilen funksiyonun tərsi. Funksiyonun tərsi nə olur? Burada y-in x-in yerini dəyişirəm. Bunun yerinə y yazıram. Bunun yerinə x yazıram. Demək D variantı. Demək y bərabər a üstü x, b üstü x, c üstü x üstü funksiyaların qrafikine əsasən verilen bu modul daxil olan ifadəni tapaq. Baxın bura. Şəkilə görə a b-dən böyükdür. Və c 1-dən kiçikdir. 1-dən 0-ın arasında. O deməkdir ki, b-də c-dən böyükdür. İndi modulu həll edeyim. Baxın bura. Bir dənə əlavə edeyim. Məsələn yazıram modulda 2 çıxılsın 3 düzdürmü? Və ya modulda yazıram 4 çıxılsın 1 və ya 4 çıx 2. 4 çıx 1 ilə müsbət olduğu kimi yazılır. Birbaşa da 3 yaza bilərik. Amma modulda məsələn 2 çıx 3 olsa, bunu gərək 3 çıx 2 yazaq. Modulsuz yazanda, yəni adi mötərizə. Yəni burada mötərizəyə ehtiyac yoxdur. Yox, əgər 2 çıx 3, burada cavab 1 eləyir o heç. 2 çıx 3-ü modulda 2 çıx 3, 2 çıx 3 olduğu kimi yazsaq, burada mənfi 1 daxil cavab. Gələk o zaman qarşısına mənfi yazaq. Yəni bir dənə də əlavə eləyək. Məsələn modulda yazıram mənfi 5. Normalda bunun qiyməti müsbət 5-dir. Modulda mənfi 5 bir də yazırıq. Əgər bunu modulda mənfi 5 kimi yazırıqsa cavabı, yəni olduğu cavabı nə varsa olduğu kimi köçürdürüksə bura, gərək qarşısına mütləq mənfi qoyaq ki, cavab müsbət olsun, ödənsin. İndi baxın bura. A B-dən böyükdür, düzdürmü? Demək B çıxa mənfi olacaq, hə? Ya bunu A çıx B yazmalıyıq, ya da B çıx A kimi yazsaq qarşısına mənfi qoymalıyıq. İndi mən birinci böyüyü yazacağım. Bu formada işləyəcəm. İndi siz nə cür istəsəniz o cürdə yazarsınız. 2 yolu başa saldıq. Demək bu olur elə A çıx B. Necə ki 2 çıx 3, moduldan çıxır 3 çıx 2 olmur. A B-dən böyükdür axı. A çıx B. Üstə gəl. A C-dən böyükdür. Deməli olacaq A çıx C. Çıx C B-dən ya B C-dən böyükdür. Olur nə? B çıxılsın C. Yəni bura təmizlik işlər aparaq burada. Çıxılsın. Mötərizələri açaq. A çıx B üstə gəl A çıx C çıx B üstə gəl C. C ilə C getdi, qaldı 2A
çıx 2b. B variantı. M parametrin hansı qiymətində bu funksiya x-in istənilən həqiqi qiymətinə təyin olunur. Yəni M parametrin hansı qiymətində bu ifadə həmişə sıfırdan böyükdür. Bu ifadə gərək müsbət olsun ki, sıfırdan böyük olsun. Loqaritm mənası olsun. Sıfırdan böyük olması üçün belə deyək də, qaydamız var idi bizim. Ax kvadrat üstə gəlib bx üstə gəlib c böyükdür 0, həmişə böyük 0 olması üçün a böyük 0, diskriminant kiçik 0 olmalıdır. A 1'dir burada, 0'dan böyükdür. Deməli b budur, qarşısına mənfi ilə. C də budur. Diskriminant kiçik 0 yazaq, həll edək. Yəni b kvadrat çıx 4 ac kiçikdir 0'dan. B nədir? Mənfini yazmağa ehtiyac yoxdur burada. 2 vurulsun bunu m üstə gəl 2 yazaq. Kvadratı. Bəlkə bunu bir təv açaq. Bir dəqiqə dur. İki m üstə gəl 4'ün kvadratı kimi yazalım. Çıx 4 vur a vur c. Burada böyük 0 yox, kiçik 0'dır. Düzdür ki, açaq 4m kvadrat üstə gəlir 2 vur 2 vur 4. 16m üstə gəl 16 çıx 4'ü vururam m kvadratına vururam 8'e. Çıx 32 kiçik 0. Burada 4m kvadratlar getdi. 16 ilə də 32 eləyir. 16m kiçikdir. 16 keçir bu tərəfə 16. Hər tərəf 16'ya böləndə m kiçik olur 1'dən. Yəni mənfi sonsuzluqdan 1'ə. Y variantı. 34. Y bərabər 11 üstü x üstə gəl 11. Funksiyanın qiymətlər çoxluğuna daxil olan ən kiçik tam ədəd tapın. Bu ifadə 0'dan böyükdür. Düzdürmü? Demək bu ifadə böyük olacaq 0 üstə gəl 11'dən. Yəni y böyük olur 11'dən. Ən kiçik tam ədəd 12. Demək verilən funksiyanın qiymətlər çoxluğuna daxil olan ən kiçik tam ədəd tapın. Sinusa bir dəfə 1 verək, bir dəfə mənfi 1 verək. 2'də 1 üstü, 2'nin üstü mənfi 1 götürək də buna. 2 çıx, 4 vurulsun. Sinus 5x, bir dəfə müsbət 1 yazaq. Bir dəfə də 2'də 1 yenə 2 üstü mənfi 1 götürək. Üzərində 2 çıx, 4 vurulsun və bunun yerə bir dəfə də mənfi 1 yazıram. Hər iki cavabı hesablayaq. 2'nin üstü mənfi 1 vurulsun. 2 çıx, 4. Mənfi 2. Bərabər 2 üstü 2 o bərabər 4'ə. İndi baxaq bura. 2 üstü mənfi 1 vurulsun. 2 üstə gəl 4 olur burada. 2 üstü mənfi 1 vur 6. 2 üstü mənfi 6. Bu deyil 1 böl 64. Ən böyük qiymətini istədi. Cavab 4. 36. Baxın 36'ya birbaşa həll edək. Mənfi 2'də 1, mənfi 0.5 götürürəm. Çıx 2 vur. Kosinus 3x'in yerine bir daha 1 yazıram. Bir dəfə də kosinus 3x'in yerine mənfi 1 yazıram. Bu ikisini həll edək. Bu olur 4 üstü mənfi 2.5. Bir dəqiqə dur. 4'ü 2'nin kvadrat götürürəm. Üzərində mənfi 2.5. Bu 2 vurulur da ki mənfi 2.5'ə. Bu vurulacaq.
2'nin üstü mənfi 5, o da 32'də 1. İndi burada 4 üstü mənfi 0, 10'da 5, üstə gəl 2 olur. Bu da olur 4 üstü 1, 10'da 5. 4 2'nin kvadratıdır. Üzerinde 1 tam 10'da 5. 2'nin üzerinde 2 vur 1, 10'da 5. 2'nin üzerinde 3. Eləyir 8. Vəssalam. Bizdən ən böyük soruşur, ən kiçik. Ən böyük soruşur. Cavab 8. 37. Y bərabər 4 üstü küçükdə 1 çıx x funksiyasının ən kiçik qiymətini tapın. Bilirik ki 1 çıxısın x kökətdə. Bunun ən kiçik qiyməti 0'dır. O zaman bunu 4'ün üzerinde 0 yazıram. O denir 1. Ən kiçik qiyməti oldu 1. Deməli bu funksiyanın qrafiki verilib AOB üçbucağının sahəsini istəyir bizdən. Tapaq. Əvvəl o koordinat oxuları kəsmə yüklərini tapaq. Nə cür tapırlar? Bir dəfə x-ə 0 verirəm. 2 üstü 0 üstə gəl 3. Y bərabər 2 üstü 0 üstə gəl 2 üstü 3 çıx 4. 8 çıx 4. 4. X-ə 0 verin y-də. Bura oldu 4. Deməli məsafə 4'dür. İndi bu dəfə də y-ə 0 verirəm, x tapıram. Y-ə 0 verirəm, yəni bərabər 0 yazıram. 2'nin üstü x çıx 3. Üstə gəl 3 çıx 4 bərabər 0. 2 üstü x üstə gəl 3 bərabər 4'ə, yəni 2'nin kvadratına. Buradan alınır x üstə gəl 3 bərabər 2'yə, x bərabər mənfi 1'ə. Demək bu nöqtə oldu mənfi 1. Məsafə nə oldu? 1. Bizim AB üçbucağının sahəsini istəyir. Yox. Yaxşı alınmır. Bu üçbucağın sahəsini tapaq. Düzbucaq üçbucağın sahəsi 2'də 1 A vur B-də. A buranı götürək. B'də bunu götürək. 2'də 1 vur 1 vur 4. O da eləyir 2. Məssalam. Bu da belə. İndi 39. 39'da bizə nə deyir? Y bərabər 3'ün üzərində belə deyim, mənfi x kvadratı üstə gəl 6x çıx 7. Bu ifadənin ən böyük qiymətini tapmaq. İfadənin ən böyük qiymətini tapmaq üçün bu ifadənin ən böyük qiymətini tapmalıyıq. Bunu birbaşa n ilə tapa bilərik. Y bərabər ax kvadrat üstə gəl bx üstə gəl c'də a sıfırdan kiçik olanda ən böyük qiymət olurdu n mənfi b kvadrat çıx 4ac böl 4a. İndi n bərabər olur mənfi b kvadrat. B burada 6'dır. 6'nın kvadrat çıx 4 vur a vur c. 4 vur mənfi 1 vur 7 mənfi 7. Bölünsün 4 vur a. Yəni 4 vur a. A var buradakı mənfi 1'dir də. İkisinin misal mənfi 1'dir. Bu mənfi ilə bu mənfi getdi. Düzdür? Rəngi dəyişək, maraqlı olsun. Bu mənfi ilə bu mənfi getdi. Surətdə nə olur görək? 36. Mənfini mənfiyə vurdu müsbət. Bir dənə mənfi var 4'ün qarşısında. Demək 4 dəfə 28, çıx 28 böl 4. 36'dan 28 çıxanda 8 böl 4 2. Demək y-in ən böyük qiyməti olur nə? 3'ün üzərində 2. Yəni bunun qiyməti oldu 2. 9. Baxaq 40-cı çalışma. 40-cı çalışmada sırf bu cürdür. Sırf bu cürdür. Amma 40-cı çalışması isə başqa yolla da öyrədək.
y bərabər deməli 2'nin üstünə mənfi x kvadrat üstə gəl 4x çıx 5. Deməli yazıram mənfi x kvadratı üstə gəl 4x. Buna bir dənə çıx 4 üstə gəl 4 yazım özümdən. Çıx 5 də yerində qaldı. Bax bu ifadə bizə nəyi verir? X çıx 2'nin kvadratını verir də. Çıx 5'dən 4 çıxıram 1. Hə, indi bu ifadənin ən böyük qiyməti nədir? Mənfi ən böyük qiyməti 0'dır. Vəssalam. X'in yerinə 2 qoyuruq, 0 verir. 0 çıx 1 bərabər mənfi 1. Yəni bu ifadənin ən böyük qiyməti oldu mənfi 1. Demək verilən bu ifadənin də ən böyük qiyməti olacaq 2 üstü mənfi 1. O deyir 2'də 1'ini. Onu belə də verə bilər. 0,5 ilə verər. Sabit əsas bu cür yazılır. Və yaxud n-lə. Əgər n tapsaydınız, bayaqki üsulundan tapsaz, görəsiniz ki, düz həll eləsiniz. Görəsiniz ki, n bərabər mənfi 1 alınır. Yenə 2'nin üzərində mənfi 1 0,5 edir. Bizə deyir ki, m-in hansı qiymətində y bərabər 400 xətti bu. Bu funksiyanın üfüqi asimtotu olar. Burada bir dənə qrafik çəkəm. Bu 2 üstü x funksiyası var. Bunun qrafiki budur deyək. Bizə deyir 400 xətti bu ifadənin üfüqi asimtotu olar. Bu funksiyanın. Burada bir dənə 4 xəttini çəkirəm. 4 nöqtəsini qoyuram burada. Yəni y bərabər 4 funksiyası oldu bu. O deməkdir ki, bax indi diqqət edin. Bu ifadə 0'dan böyükdür. Yəni 2 üstü x böyük 0. Bunu bilirik. Demək 0'dırsa, 0'dan böyükdürsə, bu gərək 4 olsa bu ifadə fx böyük olacaq 0 üstə gəl 4'dən. Yəni funksiyanın qrafiki 4'dən yuxarıda olacaq. Bu 4'dən, 400 xəttindən yuxarıda olacaq. İndi m kvadrat çıx 8m üstə gəl 19 bərabər 4. 19'dan 4 çıxıram eləyir nə? 15 m kvadrat çıx 8m üstə gəl 15 bərabər 0'a. Buradan alınır ki m1 bərabər 3 m2 bərabərdir 5. M-in ən böyük qiymətini istəyir. Cavab 5. Keçək 42'yə. Verilən funksiyaların bizdən qiymətlər çoxluğunu istəyir, bir də ən kiçik qiymətini istəyir. Baxın, qiymətlər çoxluğu ən böyük, ən kiçik qiymət aldığı aralıqdır. Aydın məsələ ki, y üslü funksiya 0'dan böyük olur. Yəni bu y 0'dan böyükdür. Və bu ifadənin ən böyük qiyməti yoxdur. Bax bunun ən kiçik qiyməti var. Ən kiçik qiyməti nə olacaq bunun? X-a mənfi 5 versək, mənfi 5 üstə gəl 5 0. Olur elə bir ki, bu ifadə böyük olur. 9 üstü 0 kvadrat üstə gəl 2'dən. Mənfi 5'dən müsbət 5 gedir axı. Yəni y böyük olur 9'un kvadratından y böyük olur 81'dən. 81'dən müsbət sonsuzluğa. Yəni x-a 0 qiymətini verə bildik deyə bu ifadə 81'dən böyük bərabər olur. Ən kiçik qiyməti də oldu 81. B variantı, Y variantı. İndi ikinci. Baxın bura, burada x-a 2 qiymətini versək, kvadratın bu ifadənin ən kiçik qiyməti. Qarşısında mənfi var deyə. Bu ifadənin ən kiçik qiyməti funksiyanın
en böyük qiymətini tapmağa kömək edəcək. X'in yerinə yazdıq 2. Biraz da geri verin, biraz da geniş izah edeyim onu. Sən narahat oldum. Yaxşı başa düşməzsin. Diqqət edin. Tutaq ki, məsələn, bunun qiyməti oldu 10, hə? 10'un kvadratı 100. 3'sü 4 çıx 100. Bir də var ki, buna ifadə oldu 0. 3'sü 4 çıx 0. Hansı böyükdür? Aydın məsələdir ki, bu böyükdür də. İfadənin ən böyük qiyməti bu oldu. Yəni funksiyanın ən böyük qiyməti bu olacaq. İndi diqqət edin. Olur 3'ün üzerine 4 çıxsın 0'ın kvadratı. Elə 3'sü 4, o da elə də 81. 81 ifadənin ən böyük qiyməti oldu. Və funksiyanın özü, üstü funksiya 0'dan böyükdür. Oldu 0'dan 81'ə. 0 qiymətini ala bilmir 0'dan böyük. Burada da həmin qaydada. Hə, görək nə verir bizə? Ən böyük qiymət oldu 81 D bəndi. Və aralıq da oldu 0'dan 81'ə C bəndi. C və D. İkinci ayda oldu C ilə D. Üçüncü. Yenə ifadə ən böyük qiymətini alması üçün bu ifadə gərək ən böyük qiymətini alsın. Yox, ən kiçik qiymətini alsın. Olur 2'nin üzərində 6 çıxılsın 0'ın kvadratı. 2 üstü 6 bərabər 64. Daha ikincidə izah verdim deyə burada izah vermirəm. Deməli, ən böyük qiymət bərabər oldu 64'ə və funksiyanın özü də 0'dan böyük olduğuna görə cavab olur 0-64 aralıq. Hə, 0'dan böyük, burada isə düz ötürüz. Burada cavab oldu A variantı. Keçək 43'ə bitsin. Oy, 47'ye kim var ki? 48 var hələ deyil. 43. Sən hara yoxa çıxdın? Birinci, y bərabər 2 üstü x. Niyə? Təyin oblasının və qiymətlər çoxluğunu istəyir. İfadə həmişə 0'dan böyükdür. Deməli, təyin oblasının y daxil olur, qiymətlər çoxluğu. 0'dan müsbət sonsuzluğa. Və x də istənilən ədəd ala bilər. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Bu A variantı qiymətlər çoxluğu 0'dan yox. Əyri mötərizə ilə, düz mötərizə ilə deyil. Baxaq var elə bir cavab. Hə, yoxdur. Keçək ikinciyə. Y bərabər 2'nin üzərində kök adda x. Bilirik ki, təyin oblastı x-dir. Kökdə kök alt ifadə daxil 0'dan böyük bərabərdir. 0'dan müsbət sonsuzluğa. Var elə variant, bəli, B variantı. Və qiymətlər çoxluq bir ifadə həmişə 0'dan böyükdür. Üstü mənfi ola bilməz. 1'dən böyük olacaq onda ifadə. Baxın, diqqət edin. Kökdə x-in ən kiçik qiyməti 0'da, düzdürmü? Deməli, y böyük bərabər olur 2 üstü 0'dan. Yəni, y böyük bərabər 1'dən. 1'dən müsbət sonsuzluğa. Y variantı. B və Y. Keçək üçüncüyə. Y bərabər 2 üstü loqaritm x. Aydın məsələdir ki, x 0'dan böyükdür. Loqaritm x-in qiyməti həm mənfi ola bilir, həm müsbət ola bilir. Demək, təyin oblası 0'dan müsbət olduğunu qeyd edək.
Qiymətlər çoxluğu, yəni bu ifadə həmişə sıfırdan böyükdür. Qiymətlər çoxluğu da yəni y daxildir. Sıfırdan müsbət sonsuzluğa, o da yoxdur. Bir dənə C variantı. Bu üslü funksiya artandır. A-nın hansı qiymətinə bu funksiya azalan olar? Artan funksiyadırsa 2a çıx 6 1-dən böyükdür. Buradan 2a böyükdür 1 üstə gəl 6 7-dən. A böyük olur 7-ni bölürəm 2-yə 3/5-dən. İndi bu bir funksiya azalandısa a kvadrat çıx 7a üstə gəl 13 1-dən kiçik 0-dan böyükdür. O zaman həll edək bunu. Deməli a kvadrat çıx 7a üstə gəl 13 kiçik 1 yazaq, əvvəl həll edək. A kvadrat çıx 7a üstə gəl 13-dən 1 çıxırım 12 kiçik 0. A1 bərabər 3, A2 bərabər 4. Biraz səhifəni qaldıraq. Üç, 4. Demək, burada cavabımız kiçik 0, 3, 4 aralığıdır. Bunu bildik. Və a kvadrat çıx 7a üstə gəl 13 0-dan böyük yazaq, həll edək. Burada vietlə çıxmırsa, diskriminant yazaq. Diskriminant bərabər b kvadrat çıx 4a çıx 4 vur 13. 49-dan çıxıram 52, mənfi 4. Diskriminant tənlik kimi həlli boşluq olur, amma bərabərçilik kimi diskriminant sıfırdan kiçik olduğuna görə cavab olur mənfi sonsuzdan müsbət sonsuzluğa. Deməli, bir cavabımız mənfi sonsuzluq müsbət sonsuzluq oldu. Bir cavabımız 3-dən 4 oldu. Bir cavabımız da 3/5-dən böyük. Kəsişim oldu nə? 3/5-dən 4-ə. 45. Y bərabər 3-ün üstü, yox, 3-ün üstü 3 çıx 5 vurulsun x üstə gəl 2. Bu funksiyanın qiymətlər çoxluğunu tapaq. Baxın bura, deməli bunu y bərabər 3-ün üzərində 3 çıx 5 vur 0 götürürəm. Olur 3-ün kubu 27. İndi 27 bunun ən böyük qiyməti, ən kiçik. 27 deyib 2 üstü 7 yazdım saçım. 27 bunun ən böyük qiymətidir. Niyə? Baxın bura. X-a məsəl üçün 1 versəm, başqa bir, elə ki X-a mənfi 2 verdim, 5 vurulsun 0, oldu 0, 3 çıx 0, 3-ün kubu 27. Məsələn, X-a bir dənə başqa ədəd verirəm. Məsələn, X-a verirəm 1. 3-ün üstündə 3 çıx 5 vurulsun, 1 üstə gəl 2, 3. Mənfi 12. 1 bölü 3 12. Düzdür mü? Yəni, baxın, demək, X-a başqa qiymət verəndə qiymət 27-dən balacalaşdı. Və başladı 0-a yaxınlaşmağa. Yəni, bu ifadə 0-dan böyükdür. Olur 0-dan böyük 27-dən kiçik bərabər. Əssalam. 0-dan 27-yə. 46 da o formadadır. Y bərabər 3 üstü 2 çıx. İfadənin ən böyük qiymətdən baxsın, modula 0 verirəm. 2 çıx 0. X-in yəni elə bir mənfi 2 yazıq da. 3 üstü 2, o da elədir 9. Deməli, və ifadənin özü 0-dan böyükdür, axı üslü funksiya. Olur 0-dan böyük, 9-dan kiçik. 0-dan 9-a. 47-ci deməli, çalışmada funksiya verilib, qrafik şəkildə kimi olsun. O zaman A parametrin ala biləcək qiymətlərin cəmi tam. Şəkildə kimi olması üçün funksiyanın əsası 1-dən böyük olmalıdır. Çünki funksiya baxırıq ki, artan funksiyadır, üz yuxarı qalxır.
Yəni mənfi a kvadratı üstəgəl 8 açıq 11 böyük olmalıdır nədən? 1-dən. Olur mənfi a kvadratı üstəgəl 8 açıq 1 keçir bura çıx 12 olur. Böyük 0-dan. Hər tərəfi vururam mənfi 1-ə. Olur a kvadrat çıx 8a üstəgəl 12 kiçik 0. A1 bərabər 2. A2 bərabər 6. Viyetlə bunu tapdıq. 2, 6 müsbət, mənfi müsbət. 0-dan kiçik dediyinə görə mənfi aralıq götürürük. Cavab olur 2, 6 aralığı, düzdürmü? 2, 6 aralığındakı tam qiymətlər cəmi 3, 4, 5 bərabər olur 12. 48-ə baxaq. 48 də tam həmin qaydadadır. Artan funksiyadır. Demək mənfi a kvadrat çıx üstəgəl 10-a yerini dəyişdir çıx 20 1-dən böyük olmalıdır. Olur mənfi a kvadrat üstəgəl 10a çıx 21 böyük 0 1 keçir mənfi olur axı. Hər tərəfi vururam mənfi 1-ə. Olur a kvadrat çıx 10a üstəgəl 21 kiçik 0. Viyetlə həll etsək a1 bərabər 3. A2 bərabər 7 eləyir ki, vuranda 21 eləyir. Toplayanda da müsbət 10, yəni onun əksi eləməlidir. İnterval quraq, bunu bilməyən geçsin. Viyet teoremini işləsin. Müsbət, mənfi, müsbət 0-dan kiçik aralıqda 3, 7 aralığı. Buradakı tam qiymətlərin cəmi 4, 5, 6. Vəssalam. 15. Hələlik bu qədər. Əziz şagirdlər, əziz balalar. İstənilən hansı mövzuda əziyyət çəkirsinizsə, öyrənə bilmirsinizsə, mənə müraciət edə bilərsiniz. Özünüzə yaxşı baxın. Dərs oxumağa fikrinizi yönəldin və istirahətinizdən də müəyyən qədər qalmayın. İnşallah yaxşı olacaq. Allahdan sizlərə və özümə müvəffəqiyyətlər arzulayıram yaxşı işlərdə. Sağ olun, Allah amanında.